2024. ilden itibaren merkezin yeni imtihan korpusunda elektron imtihanların geçirilmesi nəzərdə tutulur. Növbəti mərhələdə ölkədə kompüter və internet olan məktəblərin lisenziyalaşdırılmasının aparılması, sonra iştirakçı sayı 2000-ə dək olan imtahanları bu məktəblərdə onlayn şəkildə həyata keçirilməsi nəzərdə tutulur və addım addım sonra 10 minlik imtahanlar və nəticədə biz hesab edirik ki, hətta kütləvi imtahanları biz məktəblərdə, ali məktəblərdə keçirə biləcəyik və imtahanlar daha sərbəst cədvəl əsasında həyata keçiriləcəkdir. Təbii ki, bu layihəni biz təkcə yox, İlm və Təhsil Nazirliyi ilə birgə həyata keçirməsini planlaşdırırıq. Daha bir vacib hədəfimiz rəqəmsal iqtisadiyyatın tələblərinə uyğun olaraq təhsil alanların səriştəsinin yoxlanmasıdır. Bu təkcə informatika dərslərində rəqəmsal kompetensiyalarının deyil, digər fərlərdə də bilik və bacarıqların yeni formatda qiymətləndirməsini nəzərdə tutur. Rəqəmsallaşma yalnız informatika dərsindən imtihan deyil. Rəqəmsallaşma təhsil prosesinin bütün mərhələlərində, bütün fərlərdə getməlidir. Təbii ki, bundan da əlaqədar biz qiymətləndirmə ölçmə materialları, yeni növ qiymətləndirmə ölçmə materialları hazırlamalıyıq və tədbiq etməliyik imtahanlarda.